Gəl ki sənlə can bir olaq. Mən də hər gün görüm səni. Bu hicrana bir son qoyaq. Mən də hər gün görüm səni. Pəncərəmdə dipçək təki. Dipçəkdəki çiçək təki. Çiçək üstə ləçəkdə ki, mən də hər gün görüm səni. Çox gözəl misralardır. Bu misraların da təbii ki, müəllifi biz yox, Akşin Hacızadədir. Hazırda studiyamızın qonağıdır. Sabahınız xeyir, xoş gördük. Düzdür, Akşin müəllim deyir ki, mənim şair kimi yox, həvəskar şair kimi təqdim edin. Bunun səbəbini özü açıqlayacaq, biz yox. Xoş gəlmişsiniz, Akşin müəllim. Çox sağ olun, Pərvin bəy, Asil xanım, çox sağ olun. Təşəkkür edirəm dəvətiniz üçün. Öncə qeyd edelim ki, bu kanal mənim üçün doğma kanaldır. Çox əziz kanaldır. Və bu mənim bu kanalda artıq bəlkə də ona yaxın dolar iştirakımdır. Bu mənada sizlər mənim üçün çox əzizsiniz. Rəhbərlik başda olmaq şərtinə sizlərə təşəkkür edirəm bu dəvətiniz üçün. Və bu fürsətdən istifadə edib bu günləri bizləri dinləyən bütün tamaşaçıları salamlayıram. Sabahları xeyirli uğurlu olsun inşallah. Şeirlə başladıq təqdimata. Çox sağ olun. Bu da mənim üçün böyük dəyərdir, böyük hörmətdir. Şeirlə başladınız və mən biraz tarixçiyə, keçmişə qayıdım. Asil xanımın aparıcılığı ilə mən şənbə səhərində qonaq oldum. İkinci dəfə idi, onda iştirak edirdim. Asil xanım onda da məni şair kimi təqdim elədi və onda mən qeyd etdim ki, mən şair deyiləm. Pərvin bəy, düzdür, kitablar da ortadadır, deyə biləsiniz, bəs bu nədir? Mən şeir yazıram, mən şair deyiləm. Şeir və yazan şair olmur? Mənim zənnimcə yox. Nə mənada yox, nə mənada yox, qoy deyim. Əslində bu kitablar, bu şiirlər mənim öz fikirlərim, öz duyğularım, öz istəyərimdir, özümün problemlərimdir, özümün dərdlərimdir. Şair öz dərdini yazmaz. Şair ümumi bəşər problemlərdən yazar, ümumi xalq qayğısından, dərdindən yazar. Hələ o zirviyə çatamıram, hələ o yola düşə bilmirəm. Bu mənada bu mənim qüsurumdur. Siz duyğularınızdan yazırsınız. Bəli, öz duyğularımı yazıram. Bu mənada və başqa bir şiirimdə də. Birincə o, belə deyək, sualınıza cavab olaraq birincə şiirlər var, səsləndirə bilərəm. Buyurun, buyurun. Təbii ki, şair öz sözünü qələmiyə aldığı şiirləri ilə daha çox çatdırmaq sevir. Mən əslində o zamanki verişdə də qeyd etmişdim ki, bir parça söyləyəcəm. Bütün təkrarlamaq istəməzdim. Belə ki, 5-10 kəlmə söz ilə şair olmaq olarmı? Dəyərsiz söz millətin yaddaşında qalarmı? Zəlimxanın olan xalq məni şair sanarmı? Şiir səltənətində vardırsa Məmməd Araz, məndən şair olanmaz, mənə şair deməyəm. Böyük dahilər var, böyük şairlər var. Onların cərgəsinə qoşulmaq üçün hələ mənim gedəcəyim çox yıllar var. Bu mənada mən özümü şair hesab etmirəm. Amma bu mənə genindən gəlmədi, Pərvin bəy. Mən yenə qeyd edirəm, Aysel xanım da digər verişdə də qeyd etmişəm. Mənim nəslim, köküm şairdir, şairlərdir. Babam da şair yazıb, hətta mənim atamın ana nənəsi belə bayatılar yazıb. Belə deyim, rəhmətli Əzizə Cəfərzadənin 1982-ci ildə nəşr etdiyi o kitabında da onun haqqında qeydlər var. Yəni, bizə genindən gəlmədi, atam şair olub. Ancaq, Akşin müəllim, mən bir söz deyim də, bu bir istedaddır. Yəni, biz yaza bilmiriksə, siz yazırsınızsa, demək ki, bu həqiqətən bir istedaddır. Və nə qədər də olmasa, bax, ailənizin o qədər üzvü var. Niyə məhz Akşin müəllim yazır? Yox, bir bacım da yazır, Zülfiyyə müəllimə var, bacım. O da hərdən yazır. Yəni, əslində, nədənsə bu qadında da bir o qədər də belə işləmi deyək, ailə problemlə bağlı alınmır. Yaxud da alınanda da həssas nöqtələrə toxunur o. Var, bəli. Qadınlar tamamilə, belə deyək də, kişi şairlər kimi tam olaraq hisslərini açıqlaya bilmirlər şiirdə. Bu reallıqdır, bu həqiqətdir. Bəs yaxşı, bax, belə deyirik, siz tam səmimi şəkildə qeyd edirsiniz ki, mən özümü şair adlandırmıram. Ancaq gündəmdə olan insanlar var ki, yaşları da azdır. Bax, verilişlərdə dəfələrlə qonaq olurlar. Biz soruşanda ki, sizi necə təqdim edək? Çox rahat şəkildə şair, şairə, filan kəs, filan kəs. Hər kəsin təbii ki... Bu gənclərə münasibətiniz necədir ümumiyyətlə? Hər kəsin təbii ki, öz fikri var, özünün qiymətlə. Amma mən özüm özümə dəyərim üçün onu çatırmalıyam, deməliyəm. Biraz düşünürəm ki, mən bizi izləyirlər, nöqsanlar tuta bilərlər bu mənada. Qaldı ki, Facebook səhifəsində, sosial şəbəkədə də bax, beləcə çoxları var sizlər deyən kimi. Hətta oxuyursan, ümumiyyətlə, şiir stilinə uyğun gəlmir. Şiirin də bir qaydası var, yonu var, çərçivəsi var. Çərçivədən çıxa bilməz. Tutaq ki, sərbəst şiir yazırsansa, sərbəst şiirin özünün də bir yolu var. Qoşma stilində aşıq, klasik üslubda yazırsansa, Cəralinin özünün üslubu var, heca vəzini var burada, hecələr var, artıq əski ola bilməz. Tutaq ki, biri qoşma yazır, 11-lik olmalıdır.
Sətrin birində 9 heca yadır, birində 12 heca yadır, ümumiyyətlə uyğun gəlmir. O da deyir şairəm, amma mən ümumiyyətlə qəbul eləmirəm özümü şairə sanıram. Xoş gün üçün zər atmıram bəxtimə. Bəxt talihi yazan varsa mən kiməm? Fələk təkin ağı qaran eyləyib yazılanı pozan varsa mən kiməm? Olubdur, bəd işim, xeyirlərim də. Demirəm nəticəm əməllərim də. Allahın əmri ilə çiyinlərim də. Yaxşı pisi yozan varsa mən kiməm? Hər çinimizə deyirlər ki, bir mələkə var sağ çinimizdəki sağ əməllərimizi, saf əməllərimizi. Yəni bu mənada sonda yazıram ki, olsa da şöhrətim oldu sanında, axşinəm, dinmərəm, ustad yanında. Sənət meydanında, söz meydanında Ələsgər tək yozan varsa mən kiməm? Ələsgər də şair olsun, yazın axşin də şair. Bu mənim üçün deyib. Mən öz istərimi, öz duyğularımı yazan bir söz həvəskarıyam, poeziya həvəskarıyam. Bax, şeirlərinizdə Zəlimxan Yaqubun adını çəkdiniz, Aşıq Ələsgəri qeyd etdiniz. Məhəmməd Araz. Bəli, fikirləşmirsiniz ki, yəni özünüzü həddindən artıq belə sadə təqdim etməklə şeirlərinizdən bir tamaşaçı diqqətini uzaqlaşdıra bilərsiniz? Bəlkə də o elə də ola bilər, amma elə düşünmürəm nədənsə Pərun bəy. Düşünürəm ki, məni belə deyək də... Yox, göründüyü qədər də sadə deyilmiş. Yəni, şeirlərinizi vizit qartınız kimi görürsünüz. Valla, bilmirəm. Mən onları sevirəm, klassiklərimizi həddindən artıq. Hamısını oxuyuram. Zəlimxanı, Nəriman Həsənzadəni, Məhməd Arazı, belə çox şairlər deyə bilərəm. Onların qarşısında özümü baxıram ki, yox, mən o sözü, o adı üstümə götürə bilmərəm. Bu mənada, belə. Bax, bəs yaxşı, deyirsiniz ki, oxuyuram, görürəm ki, qafiyələr uyğun gəlmir, ümumiyyətlə, sərbəst şiir kimi sərbəst şiir deyil, qoşma kimi qoşma deyil. Bu gənclər, ümumiyyətlə, gənc yoxdur, elə orta nəslin nümayəndəsi olsun, laf yaşlı nəslin nümayəndəsi olsun, hər birində bu problemlərlə biz rastlaşırıq. Yəni, özümüz oxuyanda da bizə də xoş gəlmir nələrsə. Kimləri oxumalıdırlar, kimlərdən bəhrəmlənməlidirlər, nə etməlidirlər ki, bu səhvləri aradan götürsünlər, kimdən məsləhət almalıdırlar ümumiyyətlə? Azil xanım, sosial şəbəkə ilə bir dünyadır ki, kimisə qarşısına veto qoya bilməzsən. Hər kəs öz fikrini sərbəst şəkildə deyir, azadlıqdır, söz azadlıqdır. Və ora çıxanların da kim mən qarşı hamısı bu deməkdir ki, ədəbiyyat yaradırıq. Çoxları bəzən o nöqtəyə toxunurlar ki, bəyək dediyim o nöqsanları sadalayırlar. Amma kiməsə onu demək də düzgündür. Çünki o adam ədəbiyyat yaratmır. O səhifədir, yaradıqdır, sabahlar o səhifə sına da bilər, olmaya da bilər. Və belə deyək də fikirlərini yazır, səhv şəkildə yanıcə. Bu mənada o barədə işinə rahat olmağa dəyməz. Ədəbiyyat buradan yayılır. Efir məkanına bax elələrinin çıxmasının qarşısını almaq, bu daha doğru olar. Onda belə düşünürəm ki, problemlər yaşanmaz. Yəni, siz də deyirsiniz ki, hər şey yenə televiziyaların, radioların üzərinə düşür. Efir, bəli, bəli. Mən o mənada bayaqlar dedim, mənə doğma olan kanaldır. Bu kanal, belə deyəm, bilmirəm, nə cür qarşılayacaqlar fikrimi. Vətənpərvərlik mövzusunda əsasən də bu kanal etdiyini heç bir kanalda görməmişəm. Bax, mən kitabı əlimə alıram, hər hansı bir kitabı oxuyanda. Orada yazılır kitabın müəllifi kimdir, redaktoru kimdir, kim nəşr etdi. Bəs bu kitabı nəşr edən zaman redaktoruna da orada niyə boşu-boşuna yazılır ki, redaktor o şeylərə nəzarət etmir, o problemləri həmin insanlara çatdırmır ki, yəni siz oxucuların zövqünü körləyə bilərsiniz. İndi çox gözəl bir məqamət olmuşsunuz, düzdür. Mən düşünürəm ki, var elə problemlər, var. O da nəşriyyatın özünün səhvliyidir. Yəqin ki, hər bir sahədə nöqsənlər baş verir, o da hansısa bir nəşriyyatın. Amma düşünürəm ki, belə də işinə, adına hörmət qoyan hansısa ciddi bir nəşriyyat o səhvliləri yol verməz. Və yaxud da belə də ola bilər ki, bu redaktor, yəni, bəlkə də bir neçə müəlliflə mübahisəsi olub, gəl burada nəsə bir dəyişiklik edək deyib, şair dəyişdirmib, yox, mən bu şeiri belə görürəm. Yəni, burada uyğunluq var, uyğunsuzluq var. Bəlkə də ondan sonra deyək ki, yox, artıq mən bu işlərə qarışmayacaq. Artıq redaktorların həm də əksəriyyəti qızıl qələm mükafatı laureatı olurlar. Araz Yaqubovun çox, belə deyək, bacarıqlı, çox sabahlı bir şəxsiyyətdir. Çox, belə deyək, elə mənim öz həmkətlimdir, öz yerlimdir, qovumlarımdır. Folklorşünasdır. Və haradasa mən deyərdim ki, bəlkə də 20-dən artıq kitabın redaktorudur, toplayıb, nəşriyyətdir. Məsləhətləşirsinizmə onunla? Mən tam olaraq yazılarımı verirəm ona. Yəni, sağlam şəkildə qəbul edirsiniz iradları da. Mən hətta dünənləri bir verilişə qulaq astım, Aysel xanım.
veriliş Spes kanalından yayımlanırdı. Köhnə tarixdə olan bir veriliş təkrar gedir. Nərman Həsənzadənin adıyla Allah ömür versin. Buradan salamlayırıq böyük şairimizi. Hətta Nərman Həsənzadə orada redaktorla bağlı fikirlərini çatır ki, mən yazılarımı verirəm, redaktor lazım olan yerdə redaktasını eləyir. Ümumiyyətlə, hər zaman belədir. Bax, biz özümüz verilişləri montaj edirik. İnsan beyni o qədər yorulur ki, nəyəsə gözdən qaçıra bilər. Onda o zaman başqa bir həmkarımıza müraciət edirik ki, mən dəfələrlə olub ki, bax, elə həmkarım Pərvinə və yaxud verilişlərimizdə redaktor Elgiz var. Ondan xahiş etmişəm ki, yəni olarmı ki, sən nəzarət eləyəsən məndən sonra nəsə gözündən yayına bilər. Eləcə də yazılarda yazırıq. Bir anda artıq çap olunanda baxırsan ki, yox, nəsə yadından çıxıb, nəyisə oraya əlavə etməmsən. Bunlar olmalıdır. Bugün hansı şeirləri işləyəcəyik? Yeni nələri qələmə almışsınız ümumiyyətlə son görüşümüzdən bu yana? Elə çalışacağam ki, son şeirlərdən səsləndirim. Biraz da belə deyək, dəvətinizə ləngidim. Dedim. Payız fəsilidir. İndi müəyyən mənada payız şıltaqlıq eləyir, bəzən səhətimizdə problemlər yaranır. Allah hər kəsə can sağlığı versin. Bu mənada səhətimlə bağlı biraz ləngidim. Hətta axşam düşünürdüm ki, ola bilər ki, gedə bilmərəm. Bu məni çox narahat eləyirdi. Bu mənada biraz yatıb qalmışam, ləngimisəm və yatmağımın da səbəbləri var. Düşünüb o vaxtlar olub keçəni, xəyalım keçmişən apardı məni. Bu gecə bu qədər düşündüm səni. Bu gecə yuxuma niyə gəlmədin? O zaman ömrümə, bəxtimə təndin, 10 illər öncədən çıxıb gedəndin, bütün arzularım sənə idi, səndin, çıxıb da özünə yiyə gəlmədin. Yox dedin, ümidi üzmədim yenə, var idim, varlığın bəs idi mənə. Nə qədər gəl dedim, yalvardım sənə, mən adlı bu fağır bəyə gəlmədim. Axşinəm, tək səni sevdim əzəldən, gəlişi ummadım qeyri gözəldən, gəlmədin, gəlmədin. Bari söyləsən, mən kasıb şairəm deyə gəlmədin, bu gecə yuxuma niyə gəlmədin? Bax, bu gecə o yuxunun səbəblərindəndir ki, verişinizə ləngidim. Deməli, kimsə yuxuda sizi yaman nigaran edib ki, siz yatıb qalmışsınız. Gözlədim ki, yuxuma gələr, bu mənada gəlmədi, yatıb qalmışım. Biz deyirsiniz ki, təkrar olmazsan, ancaq sizin ki, bir şeiriniz var, sizin evdə qonaq olan qız. O şeiri mən eşitmək istəyirəm. Bu kitabı da mənə hədiyə o şeirə görə vermişdi. Çünki həqiqətən şeirə bir anlıq aşıq olmuşdum Pərvin. Görün orada Akşin müəllim hisslərini necə bir üzə verir. Şeirin adı necə idi? Özü daha düzgün deyər. Bizdə qonaq bir qız vardı. Buradan xahiş edirəm, onu mən belə də yazıb şəkildə deyəməyəcəm. Ona qədər bir şeir səsləndirim, yeni bir təzə bir şeir səsləndirim. Buyurun, bizdə qonaq bir qız vardı. Pərvin bəy onu mənə çatdırınca, mən o şeiri sizlərə yeni bir şeirlə, yenə deyirəm, təzə şeirlərdəndir. Qayıda bilmərik ötən illərə, ötən arzulara biz dönək bəlkə. Son qoyub sükuta yenidən gülüm, o arzu diləklə biz dinək bəlkə. Üzündən göz yaşın silməkdən ötürü, sevincin dadını bilməkdən ötürü, bir ortaq məxrəcə gəlməkdən ötürü, axtarıb düz həlli öyrənək bəlkə. Heyf gülüm, heyf gənclik yaşına, tez tuş gəldik biz həsrətin daşına, qoyduq özümüzü dağın başına, verib də əl-ələ biz yenək bəlkə. Necə düşübsə dodağa dilə, leyli tək, məcnun tək, biz də bax elə bu yaşda, bu sevda, bu istək ilə düşək dodaqlara, söylənək belə, ötən arzulara biz dönək bəlkə. Duyğularım da fikirlərim. Şair olmaq nə gözəldir. İnsan hisslərini, daxilində yaşadığı o əhval ruhiyyəni qələmə alır. Yenə belə deyim də, kiməsə nəyisə çatdırır. Bir də var ki, içində sıxıb bəlkə də gizlədirik, bəlkə də etiraf etmirik. Çox vaxt bəlkə də yaşadıqlarımızdan utanırıq. Utandırırlar. Yer gəlmişəm, bütün duyğuları yazmaq mümkündür, yoxsa yenə daxildə qalan nələrsə olur? Əgər o, bəli, bacarın varsa yazırsa, mən əslində yazıram. Elə fikrimə istəyirəm, onunla bağlı nə gəlsə elə yazıram. Yer gəlmişkən, bu şeyləri mənə yazdıran belə deyək, o İlham Pərisinə eşq olsun. Aha, yəni o İlham Pərisi indi hal-hazırda mən bir sual düşündürdüm də məni. Sizin yaxınlığınızdadır, yoxsa uzaqlığınızda? Deyənmərəm, nə yaxındır, nə uzaqdır, hələ özüm də bilmirəm. Çox dərinliklərə getməyə Əsir xanım. Bizdə qonaq bir qız vardı. Bizdə qonaq bir qız vardı. Sanki bizdə ulduz vardı.
Nur saçardı evimizə, hər gələndə o qız bizə. Mənlə şirin danışardı Pərvin bəy, küsüb hərdən barışardı. Doymaz idim söhbətindən, söhbətinin ləzzətindən. Bizdə qonaq bir qız vardı, qız deyirəm, qar qız vardı. Gözəllikdə yoxdu tayı, tay bilməzdim günü, ay. Hər baxanda gözlərinə nur donardı gözlərinə. Söz söhbəti naz qəmzə idi, mənim üçün bir dənə idi. Bizdə qonaq bir qız vardı, məni təhcə o duyardı. Anlamışdı diləyimi, sevgi dolu ürəyimi, elə doğma mehribandı, canım alan bir canandı. İstərdim, mənim olsun, anam üçün gəlin olsun. Bizim evdə bir qız vardı, hər sözümü tez yozardı. Demirəm ki, o dincidi, biraz cana nadincidi. Axtarardı ciblərimi, şeirə dönmüş sözlərimi oxuduqca, gülərdim o, istəyimi bilərdim o. Bizdə qonaq bir qız vardı, qəsdən, eşqdən söz salardı. Baxıb mənə bilə-bilə, söz atardı gülə-gülə. Deyərdi ki, divanəsən, yazıq oğlan, nə gündəsən. Bənzədərdi gah sən ana, gah da məni o məzmuna. Bizdə qonaq bir qız vardı, baxışında min naz vardı. Onsuz deyib gülməz idim, hicran nədir bilməz idim. Ayrı düşsəm əgər ondan, çıxmaz idim qəmli donundan. Sanırdım ki, bəxtiyaram, inanmazdım ayrılardan. Bizdə qonaq bir qız vardı, hərdən nəğmən qoxuyardı. Seçib sevən mərd olar, sevməyən namərd olar. Sevəsən, ayrılasan, bax bu yaman dərd olar. Duymaz idim bu nəğməni, sınayırmış deməməni. Ayrılığı bilirmiş o, fəqət mənə demirmiş o, çoxdan qoyub məni yalqız, Aysel xanım, daha gəlmir bizə o qız, daha gəlmir bizə o qız. Çox gözəl bir şeirdir, inanın ki, siz bu şeiri, ümumiyyətlə, siz mənim yadımda bu şeirlə qalmışsınız. Çox sağ olun, var olun, təşəkkür edirəm səmimi fikirləriniz üçün, minnətdaram. Sözüm yoxdur. Sözün yoxdur, mənim sözüm var. Akşin müəllim, bax, fərqli mövzulara toxunursunuz, hər mövzuya toxunursunuz ümumiyyətlə. Son dövrlərdə necə düşünürsünüz, şairlər hansı mövzulara daha az müraciət edirlər, hansı mövzulara kəsatlıq təşkil edir və düşünürsünüz ki, müraciət olunmalıdır bu mövzulara? Yenə qeyd edirəm, mən həvəskar şair kimi. Böyük şairlərimizi çıxmaq şərt ilə, bəli, bu günləri sosial şəbəkədə yer alan bir çox şairlər də var, orada gözəl, dəyərli qələm sahibləri var. Duyğular, fikirlər azdır, vətənpərvərlik mövzusunda. Bu günləri bizə vacib olan ən böyük, belə deyək, səmt vətənpərvərlik, hansı ki, torpaqlarımızın 25%-i işğal altdadır, nə qədər şəhidlərimiz var, nə qədər ərənlərimiz, yiğitlərimiz var, bunlar haqqında. Əslində, o 4 günlük aprel döyüşləri oldu. Böyük bir tarixdir, şanlı bir tarixdir. Bunun haqqında ki, özüm qarışıq, bu mənada deyirəm ki, mən şair deyiləm, mən şiir yazıram. O 4 günlük aprel döyüşlərini bacarıb, özünü cəmləyib, böyük bir əsərlər yaratmaq olar. Aprel döyüşləri bizim üçün böyük bir sallanmədir. Bu mənada deyirəm. Haradasa düşünürəm ki, vətənpərlik mövzusuna biz bu anlarda daha çox yol verməliyik. İcazə versəz elə bu mövzuda bir şiirə toxunardım. Yaralı yerimizdir, təbii ki, bizim vətənimizlə bağlı, ərazilərimizlə bağlı. Eşidək, daha sonra da bu kitablarınızın adlarından danışarıq bir az. Başda çatdıraram. Bir şiir səsləndirəcəm. Bu günləri xəritəmiz düşündürür, bizləri bir qartala bənzədir. Yəni, əslində bizim 410 min kvadrat kilometr ərazini bir əhatə edən zamanında xəritəmiz olub, ərazimiz olub, Azərbaycanımız olub. Bu mənada yazdığım bir şeirdir ki, çoxları göstərib son xəritədə qartala bənzədir Azərbaycanı. Tərif də vururlar güya hərbədə, heyrətə salmışıq bütün dünyanı. Deyirlər, qartalın başıdır başı. Cənubu, şimalı qanatlarıdır. Eləsə baxın siz, qanatlar axı illərdir kəsilib, çox yaralıdır. Sağ qanat yaranı İrandan alıb, ağrısın Təbrizim, Zəncanım çəkir. Sol qanat yaranı İvandan alıb ağrısın, əzabın Dərbəndim dörd yanım çəkir. Arxadan erməni gürcü zopası, xaincə yıxıbdın Azərbaycanı. Alınıb borçalı qazaq qəzası, o güllü
o göyçək, göyçəmiz hanı. Qarabağ cənnətdir, yoxdur əvəzi. Adını çəkəndə yannam hər dəfə. Vermişik Zəngəzur dərə ləyəzi, Naxçıvan düşübdün indi hədəfə. Qaytar bu yurtları qoy öz yerinə. Sonra bax yurduna necə vardısa. Qartala bənzəyən təzə xəritə, köhnə xəritədən qısadır, qısa. Cənubu, şimalı birləşsə burada, görərsən vətəni olduğu kimi qartal yox. Baxarsan, onda bu yurda dünyanı tutacaq bir ordu kimi. Mən yurdumuza, Azərbaycanımıza vahid bir Azərbaycan dövləti arzulayıram. O Azərbaycanı ki, 410 min kvadrat kilometr ərazini əhatə edib. Şimallı, cənublu bir Azərbaycan arzusu ilə yaşayıram. Bu mənim arzumdur. Amin. Amin, bəli. Və şeirdən öncə biz dedik ki, bu kitablarınızın adlarından biraz danışaq. Kitabların içində şeirlər çoxdur. Amma o şeirlərdən sadəcə biri... Ümumiyyətlə, iki kitabınız var, Akşin müəllim. İki kitabım nəşr olunub, Asil xanım, Pərvin bəy. Və nəşr olunacaq yazılarım var. Biraz etiraf edəcəm, burada nə var ki, yeni kitab çıxartmağa maddi imkanım yoxdur. Təbii ki. Maddi imkanım yoxdur əlimdə. Demək olar ki, elə gündəlik, çünki yaxşı pis öz fikirlərim, şeirlərim yaranır hər bir sahədə. İstər belə də elə gündəlik həyatımızla bağlı, vətənpərvərlik mövzusunda, mən əsasən vətənpərvərlik mövzuna müraciət edirəm, ya sevgi şeirləri. Yəni, kitab çıxartmaq üçün maddi cəhətdən zəifliyim var, yoxsa kitab... Siz beləyində o zamana qədər yazdıqlarınızı bir ara toplayın. Mən düşünürəm ki, üçüncü kitab 2017-ci ildə müfrək nəşr olunacaq. Mən də çalışacam inşallah, təbii ki. Efirimizi artıq yavaş-yavaş yekunlaşdırırıq və studiyamızın qonağı var. Aha. Qonağımızla söhbətimizə davam edəcək, amma bizim Instagram profilimizə gələn rəylər var. Tamaşaçılarımızın fikirlərini də səsləndirək ki, bizdən küsməsinlər. Həmid Alxaslı yazır, həftə sonu çox yaxşı keçdi. Ey Allah, hər zaman belə olsun. Elşan Səfərov yazır, sabahınız xeyir, hər zamanki kimi hər işimiz yarım-yarımçıq qaldı. İşdən istirahətə vaxt ayırmaq olur ki, amma belə də çox şükür, əziyyət də olsa. Sizə də uğurlar, çalışın, hər zamanki kimi təzə mövzular olsun. Sizlərə qoşula bilək. Ey Allah, təşəkkür edirik fikirlərinizə görə. Və qonağımız da buradadır, söhbətlərimiz son dəqiqələr, haradasa 5 dəqiqə filan qalıb verilişimizin yekunlaşmağına və son dəqiqədən yaxşı istifadə etmək lazımdır. Elə kitabların adından danışırdıq az öncə. Bir kitabda çox sayda şeirlər olur, amma biri sanki bir brend olaraq üzə çıxır. Pərvin bəy, ilk kitab Tanrı bizi bağışlamaz adı ilə çıxıbdır. Əslində, elə burada bir çox şeirlər vətənpərvərlik mövzusunda belə deyək, yer alan şeirlərdir. Və kitabın adı ilə bağlı onu da çatdırım. O zaman yazdığım bir şiirdir, Tanrı bizi bağışlamaz. Tutduğumuz bu yol ilə Tanrı bizi bağışlamaz. Bu günahla, bu sürə Tanrı bizi bağışlamaz. Və sonralar düşünürəm, bəlkə redaktiyə qayıdırıq, Asil xanım. Sonralar düşünürəm, bunu hətta mənə oxucu nöqsan tutub və təbii ki, onu qarşılıq qəbul eləmişəm. Çox doğru da buyurur ki, mövzu vətənpərvərlik mövzusundadır və torpaqlarımızın işğalı ilə bağlı dərd fikir orada səsləndirilirsə, vətən bizi, mənə verdiyi sualdır, vətən bizi bağışlamaz olsa necə? Baxıram ki, haqlı rahat, daha doğru fikirdir. Və əgər mümkün olsa, şeirini təbii ki, çalışıram ki, növbət kitablarda işıqızı görsün və vətən bizi bağışlamaz adı ilə geçsin. Bu kitabın bağadı oradan yaranıb və ikinci kitabda, Pərvin bəy, ola bilər ki, şiir həzminə görə balacaqdır. Burada əsasən sevgi şiirləri yer tutur. Sənsizliyi duyacaq adlı kitabdır. Yəni, kitab bu cür yaranır, bu cür atanır. Yəni, insan hisslərinin, qəlbdə baş verən təlatümlərin təcəssümü də bu kitab. Bəli, bəli. Nəsə, Axşin müəllim o mövzudan biraz qaçır. Həqiqətən, çox qaçır. Asda keçir. Bilmirəm, yaddaşında heç də yaxşı xatirələrlə qalmayıb mı sevgi, yoxsa... Yox, əksinə, əksinə. Bəlkə də mən düşünürəm ki... Ən gözəl sevginiz siz yaşamışsınız. Mən elə düşünürəm. Niyə hər kəs düşünür ki, onun sevgisi ən mükəmməl sevgidir? Bax, onu mən deyə bilmərəm. Mənim sualdır. Yox, onu mən deyə bilmərəm. Təbii ki, kətin bir sualdır. Yaşadığınız hisslərdən yəqin ki, yəni gəlir. Mənim üçün düşünürəm ki, ən ülvi sevgi mənim sevgim olur. Bəlkə bir şeir səsləndirim. Səsləndirin. Yenə mi incidin? Yenə mi küstün?
küsüb dən ha məni incidən gözəl. Sən mənə nə qiymət verirsən verey, mən səni sanıram incidən gözəl. Həkimsən, bir soruş səhhətim nədir? Kəsirim kəmim nə, qəhətim nədir? Az günahım, nöqsanım, qələtim nədir? Axı deyə nə elədim mən sənə gözəl? Ant verirəm sənə bir cəng Allahı. Anlaya bilmirəm nə olub axı? De hansı maddə ilə hansı günahı bu qoyursan boynuma indi sən gözəl? Mən sənə bənzətdim ətirli gülü. Deyirdim bu gülün mənəm bülbülü. Qoyub da sən məni boynu pükülü. Oldun mu bəs orada indi şən gözəl? Küsüb də aməni incidən gözəl. Allah xoşqat eləsin. Ümumiyyətlə, çox vaxt bilmirəm. Nəyəsə ya gecikirik, ya tələsirik. Gecikdiyimiz və tələsdiyimiz vaxt zamanı, insanları və nəyisə günahlandırırıq. Ancaq heç vaxt özümüzü səhv görmürük ki, bu bizim seçimimiz olub. Əlimizdə olanda dəyərləndirmir yaxı. Belə düşünürəm ki, insan nəyisə yaşayırsa, deməli, bu onun seçimidir deyə yaşayıb. Və yaxud da sonradan bəlkələr və kaşkilər həyatımızı bürüyür. Kaşkilər, kaşlar olmayaydı. Asil xanımla Pərin bəy o zaman şənbə səhərində olanda da Asil xanım verilişi elə şəkildə aparırdı ki, əslində canlı verilişə çıxmaq biraz iştirakçı üçün çətindir. Sizlərə baxmayın, gündəlik bu işin içindəsiniz. Asil xanım o zaman da verilişi elə apardı ki, mən o həyəcanı o zaman itirdim və orada bir məqama toxundu, kaşlar. Kaşla bağlı söhbət elədi və bir şiirim vardı, orada elə onu səsləndirdim. Deyirdi, zamanımız az qalıb. Mən elə o mənada peşmançılıq çəkirəm. Kaşları kaş belə məqamlarda işlədək ki, kaş bu verilişin sonu gəlməyəydi, zamanı bitməyəydi. Eh, nə ola sonraki kaşlar olmayaydı kaş. Daldan topuğa dəyən daşlar olmayaydı kaş. Ürək üzgün kədərdən, qaşmaq olmur qədərdən, üzdə gözdə qəhərdən yaşlar olmayaydı kaş. Sirdaşdı kim kim ilə, qardaşdı kim kim ilə, ev yıxan himcim ilə. Qaşlar olmayaydı kaş. Sonda belə idi ki, sonunu yadımdan çıxartdım. O boş başı bu bədən, axşın gəzdirir nədən, başı daşa bənzədən, başlar olmayaydı kaş, daşlar olmayaydı kaş. Kaş zamanımız bitməyəydi, kaş sözü bax belə məqamlarda deyə inşallah. Və belə bir söz də var idi, kaş bitməyəydi, ancaq kaşkilər, bəlkələr həyatımızı məhv edən kəlmələr. Kəlmələr və mən elə düşünürəm ki, sadəcə və sadəcə bunlar bəhanələr. Doğrudur, biz də burada qafiyə yaratdıq. Təşəkkürlər Akşin müəllim, çox sağ olun, zamanımız artıq yekunlaşdı. Siz bugün özünü şair adlandırmasa da bizim üçün həqiqətən o bir şairdir, o özünü həvəskər şair adlandırır. Gün ocul olsun, biz növbətçi dəfə dəvət edəndə onu şair kimi təqdim edə bilək və efirimizi artıq yekunlaşdırırıq. 2 saatınızı ayırıb bizə baxdığınıza görə minnətdarlığımızı bildiririk. Görüşmək ümidi ilə özünüzdən müğayət olun. Və növbəti verilişdə yenə görüşəcəyik. Həftənin üçüncü günü. Sabah həmkarlarımız burada olacaq. Yenə maraqlı mövzu, maraqlı sujetlər və çox, belə deyək də, dəqiq xəbərləri siz məhz bu səhərdə edəcəksiniz. Təbii ki, bolluca xəbər təqdim edirik, sujetlər də təqdim edirik. Sizi maraqlandıran hər nə varsa, 2 saat müddətində bu səhərin efirindən əldə edə bilərsiniz. Bugün də əldə etdikləriniz yəqin ki, sizin xeyrinizə yarayacaq. Hələlik. Hələlik.